bu xəstəlik istənilən yaşda ortaya çıxa bilər. Yəni istər hamda ola bilər, istənilən yaşda bəli, dediyimiz faktorlar olarsa. Bəli, bu genetik faktor, əgər bədən genetik olaraq proqramlaşmışsa ki, bu insanda nə zamansa psoriaz çıxa bilərsə, bu istənilən zaman ətraf mühitin təsirindən, yəni ətraf mühitin faktorlarından, negatif faktorlarından bu xəstəlik ortaya çıxa bilər. Bu ahıl yaşında da çıxa bilər, uzun müddət gənclik dönəmində heç bir səpkisi olmadığı halda ahıl yaşında da çıxa bilər. Uşaqlıq vaxtlarında da ortaya çıxa bilər. Adətən uşaq vaxtından bu hər hansı bir pediatrik qrupda ortaya çıxır. Üst tənəffüs yollarının streptokokal infeksiyasından sonra daha çox ortaya çıxır və daha çox xüsusi forması vardır. Yəni psoriazin bildiyimiz kimi çox geniş klinik formaları vardır ki, onlardan biri də quttat, yəni damlavari formadır ki, bədəndə daha çox gövdədə nöqtə-nöqtə şəklində eritemli, yəni qızarıqlı və qabıqlı səpkilərlə ortaya çıxır və daha çox uşaqlara xas deməli, psoriazi formasıdır və bu adətən başlanğıcını göstərir. Yəni bu artıq yəni bu şəkildə deməli pediatrik qruplarda ortaya çıxır. Amma sonradan yeni yetimə dövründə və yaxud olgunluq dövründə isə bu səpkilər dəyişə bilir və başqa formalara keçə bilir. Yəni klinik formaları çox genişdir. Əgər mümkünsə deməli slaytda da məsələn göstərə bilərik. Məsələn öncə dediyimiz uşaqlarda sıx görülən damlavari quttat psoriazi deyirik. Məsələn, bu şəkildə görə bilərik, gövdəni necə nöqtə-nöqtə damla şəklində psoriaz səpkiləri əhatə etmişdir. Və bu, adətən, az öncə sual verdiniz ki, necə başlayır? Adətən, uşaqlarda bu şəkildə başlayır, amma sonradan bu şəkil dəyişmələr psoriaz müxtəlif formalara keçə bilər. Bu şəkildə? Bəli, bəli. Bu, quttat psoriazi və damlavari psoriazistir.